Əlişirin yanında mənim başımı yerə soxdun, ana. Əlişir indi sənin haqqında nə fikirləşəcək? Nə ağzına gələni danışırsan? Sənəm! Qapını aç! Sənəm, belə eləmə. Səndən xahiş eləyirəm. Belə eləmə. Lazım deyil. Bağışla məni, ata. Nə olar? Ana, səndən xahiş eləyirəm. Çıx, get buradan. Səni görmək istəmirəm. Abdullah! Soruşuram, sən nə dedin? Axı, sən gözələ çox sadiqsən. Gözəl yalnız Fərhadla evlənəcək, bildin? Yoxsa ikinizi də öldürərəm. Bu məsələnin gözələ nə adiyyatı var? Səni sevirəm. O doğrudan da fərqlidir. Əlişir, bu qadının burada nə işi var?